Bir gün Həzrət Musa ərşə Allah Taala ilə danışanda gördü ərşdə bir nəfər oturub ibadət edir. Elə məzlumcasına ibadət edir. Soruşdu, Pərverdigar maraqlı idi buna. Kimdir bu şəxs? Allah Taala onun adını demədi, amma 3 sifəti ilə onun halını bəyan elədi. Demədi, məsələn, filan kəsdir, mənim filan bəndəmdir, filan məsələn, məmləkətin adamıdır. Adla demədi, dedi, ya Musa, həmən şəxs bu 3, yəni bu məqama gəlib çatıb, bu 3 xüsusiyyətin adamıdır. 3 gözəl əxlaqi, o dəyəri özündə ehtiva edən şəxsdir. Dedi, birincisi ata-anasına qarşı heç vaxt asi olmayan bir şəxsdir. Heç vaxt ata-anasının başına qışqırmayıb, hörmətsizliyi etməyib. Bir də heç vaxt söz gəzdirməyib. Ondan buna söz gəzdirəsən, ondan buna söz aparıb ara qarışdırasan, bu şəxs heç vaxt bu işin sahibi olmayıb. Bir də başqasının malına heç vaxt göz dikməyib. Baxın, deməli, başqasının malına göz dikməmək insanı gedib elə bir məqama çatdıracaq ki, hətta peyğəmbərlər aşağıdan yuxarı ona baxacaq, onun məqamını dərk etmiş olacaq.